1991-ci ildə Xankəndi şəhərinin Cəmilli kəndindən bizim qohumlar yaşayır. Demək olar ki, əksəriyyəti bizim Baharüstü kəndindəndir. Mənim qardaşım orada məskunlaşmırdı, orada yaşayırdı. O avtobusda cəmaatı ot çalımından gətirəndən ermənilər onları atəşə tutmuşdu. 91-ci il iyun ayında, iyul ayında. Həmin vaxtı mənim qardaşım ayağından yaralanmışdı ağır. Ancaq o cəmaatın, o arvad uşağın heç birinə heç bir xəsarət dəyməmişdi. Maşını bir ayağı ilə sürüb, o boyda maşını sürüb gətirib kəndinə. Cəmaat tökülüb, deyiblər, şükür salamatçılıqdır. Qardaşım deyib ki, mənim ayağıma güllə dəydi. Faktı cəmaatın içində olan şeylərdir. O 20-30 nəfər oradan salamat gətirib çıxardıb. O vaxt biz getdik ora. Ölünün nə urvatlı vaxtıdır, indi də urvatlıdır, birinin nə, hamının hörmətli vaxtı idi. Dedilər, bunun ayağı kəsilməsi oldu Şuşada. Bax, mənim qardaşımın ayağı burada dəfn eləmişik. Bax, bu kubikin altında. İndi də özü qazidir, xan yurdunda yaşayır. Orada ev eşik veriblər. Allah hökumətimizdən razı olsun. Allah sizə də can sağ